Nədənsə mən uşaqlıqdan bir hadisənin çox ciddi təsiri altında xeyli müddət öz aləmimdə fikirləşməli oldum. Ölkədə çoxlu aclıq var idi. Hətta dəyirmanın o ardı deyirlər ətraflarına ki, dəyirman daşı fırananda unutuluyor. Onu da yığıb, demək cəmat aparıb istifadə edirdi. Bu aclığın təsirindən mən öz fikrimdə, zihnimdə tutmuşdum ki, mən gələk elə bir sənət seçəm, insanlar aclığı çəkməsinlər. Ona görə də mən uşaqlığımdan buğda ilə məşğul olmağa başladım. Hətta texnikumda da oxuyanda başqa bitkilərlə də məşğul olurum, amma ən çox fikrim buğda ilə olmalıdır. Biz texnikumu qurtarmış 12 yoldaş birdən asıya girdik. 11 nəfər başqa fakültetlərə getdi, mən isə, demək, o vaxtı dənçilik fakültəsi deyirdilər, dənçilik fakültəsinin seleksiya ixtisasına daxil oldum. Oxuya-oxuya mən həman fakültetin dekanı da oldum. Oxuyandan sonra qaldım institutda, demək, aspirant oldum, aspirantını da qurtardım və nihayət mən indi bildiyiniz kimi Respublikamızın müəyyən tanınmış seleksiyaçı genetikası alimiyəm. Və alimiyəm ancaq buğda sahəsində, buğda, arpa, başqa hübubətlər sahəsində. Şəkildə ...18-20 fevral 1958-ci ildədir, bu xeyli keçəndən sonradır, demək ki, mən 4 il işləyəndən sonradır. SSR-də, demək, pambıqçıların ümumi ittifaq müşafirəsi keçilmişdir. Burada görürsünüz ki, Xruşov da bizlə bir sırada oturubdur. Burada bizim o vaxtı ən, demək, qabaqçıl pambıqçılarımızdan Bəsti Bagirovadır, Şumuma Həsənovadır, bütün qabaqçılar hamısı buradadır. Bu, o vaxtın, demək, partiya, hükümət rəhbərləri hamısı buradadır. Bunun əsas bu, bizim Azərbaycan delegatlarının şəklidir ki, burada biz o vaxtı onlarla bir yerdə şəkil çəkdirmişdik. Müşavirədən sonra Xruşov bütün, demək, respublikaların rəhbərlərini dəvət elədi. Orada bir məclis düzəldilər. Məclisdə, demək, bu belə baxdı ora-bura. Dedi, bizim məclisə masa başısı kimin bığı var, onu qoymalar. Burada bir Varaşilovun bığı var, bir də dedi Mustafayevin. Nu, Varaşilov qoca kişidir, o nə eləyəcək? Mustafayevin mən təklif edirəm, dedi, burada masa başı olsun. Deyəndə Suslov etiraz elədi. Dedi, yox əşi, niyə Mustafayevi, başqa adam qoyaq? Dedim, yoldaş Xruşov, görürsən, sənin sadəcə bir təklifinə razı olmayan bir adamı necə yanında saxlayırsan köməkçi kimi? Bu adam, bu masa başıda nə şeydir ki, bir saat, iki saat, ona da razı olmur. Görün, sizin həmişə bu əleyhinizə gedən bir adamı necə burada saxlayırsınız? Hamı güldülər, ancaq Suslov bərk incidi və o incikliyi mənim orada işlədiyim müddətində hər dəfə mən onu hiss eləyirdim. Suslovda olan böyük millətçilik, mən deyə bilərdim ki, o vaxtı siyasi büro üzvləri olanlar və yaxud da dəhbədə işləyən heç kəs də yox idi. Onda böyük Rus millətçiliyi hər addım hiss olunan bir adamıdır. Bu dövrdə avqustun əvvəllərində 41-ci ilin Azərbaycan hökuməti tərəfindən böyük bir dəstə Azərbaycan fəalları İran Azərbaycanına göndərilməli oldular ki, orada lazımı izahat işləri aparsınlar. O cümlədən də mən, demək, 1941-ci ilin avqust ayının 18-dən İran ərazisinə getməli oldum böyük bir qrupla. Orada bizim hərbi hissələrimiz var idi. Vəziyyət orada çox gərgin idi. O vaxtı reaksiya istər İran tərəfindən, istərsə xaricilər tərəfindən çox ciddi surətdə partiyaların əleyhinə işlər aparılırdı. Belə bir vəziyyətə gəlmişdi ki, demək, bu partiyalar arasında birlik yox, böyük bir nifaq oyanırdı. Bizim də vəzifəmiz o idi ki, əhali arasında geniş izahat işləri aparmaqla imkan verməyək ki, orada artıq daxildə də bir narazılıq əmələ gəlsin və bu partiyaların məhv olmasına imkan yaransın. Ona biz yol vermirdik. Biz çox sıxı əlaqədə idik Azərbaycan Demokrat Partiyasının bir də İran Xalq Partiyasının nümayəndələri ilə. Bizim ordunun oradan birdən-birə çıxmasının mənə əlbəttə o qədər də aydın deyil, ancaq təsvir edə bilirəm ki, müəyyən əllər, müəyyən fikirlər Stalini yoldan çıxartdılar ki, əgər biz ordunu oradan çıxartmasaq, İngilislərlə Amerikanlar bizə hücum edəcək. Bunlar hamısı əfsanədir. Nə İngilislər, nə Amerikanlar Sovet hökumətinə hücum etməyə hazır deyildilər, ancaq Azərbaycanın birləşməməsi üçün aparılan çox pis, demək, bəzi o vaxtı rəhbərlikdə olan adamların siyasəti idi. Ki ona da, demək, biz ikinci qurban verməyə məcbur olduq. İkinci dəfə yenə Azərbaycanın, demək, birləşməyinə bir balaca imkan varsa, o da məhv oldu. Demək, eləliklə bir əsir də necə deyək ki, biz, demək, artıq ümidimizi üzməyə məcbur olduq.
Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsinin birinci katibi vəzifəsinə 54-cü ilin, demək, yanvar ayından seçildim. Vəziyyət o vaxtı Respublikada çox gərgin idi. Həm siyasi cəhətdən, həm iqtisadi cəhətdən, həm sosial cəhətdən çox gərgin vəziyyət idi. Respublikada çox ağır bir vəziyyət ona görə törəmişdi ki, demək, Respublikanın tarlaları su ilə təmin olunmurdu. Təzə tikilməyə başlayan kanallar hələ işə düşməmişdi. Ağır vəziyyət ona görə idi ki, texnika ilə demək lazımınca təmin olunmamışdı. MTS-lərin də demək gücü çox zəif idi. Tikilməyə başlayan kanallar da demək yaxşı işi qaydada getmirdi. Ona görə də demək müəyyən ciddi ölçülər götürmək lazım idi ki, Respublikanın xüsusilə kənd təsərrüfatının inkişafında maneçilik törədən səbəblər tez aradan götürülsün və inkişafa biz demək yaxından kömək eləyə bilək. Ona görə qısa müddətdə demək yuxarı Qarabağ kanalı və yuxarı Şirvan kanalları işə düşdü və onların vasitəsilə də demək Qarabağda, qismən Mildüzündə və Şirvanda ehtiyac olan torpaqların su ilə təmin olması demək, bir qədər nizama salındı. O dövrdə bizim məsələ çox ciddi fikir verdiyimiz sahələr o idi ki, Respublika necə olur olsun, nəyin hesabını olur olsun, pambıq planlarını doldursun. Biz çox demək cəhd elədiyimiz taxılçılığı da biz əldən buraxmırdıq. Ancaq açığın demək lazımdır ki, mən taxılçı olduğum halda məsələ necə bir rəhbər kimi ən çox fikrimi gərək pambığa verirdim ki, pambıqla da biz ölkəni təminləyə biləydik. Bizim ən çox lazım olan bir məsələ o idi ki, çox ciddi məsələ idi ki, Azərbaycan dilinin inkişafı, Azərbaycan dilinin tədbiqi, Azərbaycan dilinin get-gedə hər yerdə işlənməsi məsələsi. Biz belə bir qərarla özümüz öz aramızda razılaşdıq və qismən də o məsələni o vaxt Varaşilov SSR-i Ali Soveti Riyasət Heyətinin sədri idi. Ona məktub yazmışdım mən. O demişdi ki, o sizin öz işinizdir, necə istəyirsiniz iləyin. Ancaq biz Mərkəzi Komitə ilə və başqa yerlərlə razılaşmadan bu məsələni öz konstitusiyamıza daxil edirik ki, Azərbaycan dili Azərbaycanda dövlət dili hesab olunsun. Və buna münasib olaraq da Azərbaycanda dövlət dili kimi Azərbaycan dilinin tətbiqi və inkişafı davam eləsin. Bu qərar çıxandan sonra elə bil ki, bizim başımıza böyük bir daş düşdü. Bizə elə hücumlar olmağa başladı, elə bir təqiblər olmağa başladı, heç ağla sığmayan. Ki, niyə bu qərarı çıxardırsın? Abala, əgər bu dövlətdirsə, niyə bunun dili olmalıdır? Əgər bunun dili varsa, niyə bu dil işlənməməlidir? Bu nə cinayətdir? Dedim, əgər biz düz çıxartmamışıqsa, bu qərarı siz ləğv eləyin. Yox, bilirsən ki, bunu ləğv eləmək olmaz, ancaq nə üçün sən bunu bizlə razılaşmamış eləyirsən? Razılaşmamış eləmişəm, təqsirim var, təqsirimi verin. Yox, bilirsən ki, bu necə siyasi məsələdir, əlbəttə buna kim cəza verə bilər bu adla? Belə olmasın, başqa cür olsun. Elə də elədilər, əlbəttə. Necə nəticəni siz bilirsiniz. Çox dəhşətli bir hadisə bizə, demək, hadisə ilə biz rastlaşdıq. O da 59-cu ilin, demək, iyul plenumunda. Məsələ müzakirə olunub qutarandan sonra son sözündə Xruşov birdən-birə demək, Pribaltika ölkələrinə biraz şey dedi ki, onlar millətçilik göstərirlər, demək, milli hiss onlarda artır, rusları sevmirlər. Belə danışdıq arada birdən 180 dərəcə çevrildi ki, dedi, elə bilməyin ki, başqa yerlərdə yoxdur. Azərbaycanda bundan da pisdir. Mustafayev orada elə bir siyasət aparır. O hətta ruslara, demək, böyük qardaş adlandırırsa, onların, demək, daldan xançər bellərinə soxmağa hazırdır. Belə bir gözlənilməyən belə ittihamla çıxış elədi və başladı demək ki, məsələ orada Stepan Şamyan məsələ hamı bilir ki, 26 Bakı komissarlarının rəhbəridir, ancaq o onu hesaba almır. O ancaq Əzizbekov tanımaq istəyir, Kakoyta Əzizbekov deyəndə mən yerimdən çıxdım ki, etini Kakoyta Əzizbekov, adiniz rukavaditli idi Vaşistik Bakinski komissarı. Necə onu Kakoyta? Bir ikincisində ki, Əzizbekovun mən təmsilində öz qadrlarımızı tərbiyyələndirmək üçün, neyinki Şamyanın. Niyə Şamyanı deyir, yazmırsınız siyahıda birinci axırın dedim, bəs onda Xruşovu X buqvası ilə birinci yazırlar alfabetinə yazanda, o da öz buqvası ilə, Əzizbekov adı, o Ş-dır. O A buqvası ilə gedir, o Ş buqvası ilə. Necə olur mən onu alt üst eləməliyəm? Vəbşim, söhbətimiz çox pis getdi, mübahisəli belə ciddi, biraz təhqiramiz də oldu. Axırda bizim məsələmizi götürdülər, nəçət şeydə Politbüronun iclasında müzakirələməyə istədilər. Bu, o keçmiş hadisələrdir. Elə bil ki, o vəzifədə olanda mən bütün ətrafımda, demək, çərçivələr içərisində sıxıla-sıxıla qalan bir adam kimiydim. O işdən çıxan günü elə bil ki, mən təzədən bir dənizdən boğulma xərəfəsində çıxıb sərbəstə çıxan bir adam kimi özümü hissələdim. Təzədən tamamilə elmi işlərimlə məşğul olmağa başladım. Və gördüm ki, bu siyasət aləmi elə aləmdir ki, gərək ya hamıya
başa yəsən və başını qorumaq üçün gərək öz başını itirmiş olasan. Ona da mən razı ola bilməzdim. Mən öz xalqıma əgər xidmət edə bilmirəmsə, nahaq yerə, haq yerə, haqsız yerə ona mən yalan deyə bilməzdim. Buyurun. Bu yabanı iki dənli bitkilərin gibrididir, yəni Ararat xumun gibrididir. Bunun hamısından nümunə səpmək lazımdır. Bu isə pərincin gibrididir, bunu bir də ayırın formalarına görə. Demək ki, həm qılçıqları qara və yaxud ağ olanları ayırın, bir də özlərinin qırmızı ağ olan sümbüllərini ayırın. Bu demək olar ki, təmiz pərincdir. Ona görə bunun içində gibrid formaları yoxdur. Bunları saxlayın, təmiz forma kimi əkin. Buyurun, buyurun. Bizim bütün işlərimizin əsas təcrübə bazası Qarabağda təşkil edilmiş elmi tədqiqat bazamızdır. Bu, demək, Dağlıq Qarabağın Mardəkert rayonunun Lenovan qəsəbəsindədir. 1950-ci ildən SSRİ dövlət tərəfindən bizə verilən bu təsərrüfatın 1700 hektar torpağı var. Əsas bütün demək təcrübə işlərimiz və Respublikanı elit toxumu ilə təmin eləmək məsələləri hamısı orada həll olunur. Ancaq bu ilin iyul ayının 13-dən Qarabağ millətçiləri, ekstremistləri bizim o təsərrüfatımızı tamamilə əlimizdən alıblar. Orada işləyən azərbaycanlıların hamısını qovublar, evlərini müsadirə eləyiblər. Hal-hazırda bütün bizim 40 illik zəhmətimizin nəticəsi olan materiallar orada tərk olmaq üzrədir. Neçə dəfə biz istəmişik ki, gedək orada işimizə baxaq, nə vəziyyətdədir, materiallarımıza baxaq, nə vəziyyətdədir, bizi ora buraxmırlar. Nə qədər biz teleqramalar vermişik, ərizələr vermişik, şikayətlər vermişik SSRİ hökumətinin hamısına, SSRİ baş prokuroruna, Nazirlər Sovetinə, deputatlara, CKKPSS hamıya, Respublika hökumətinin hamısına oblastda müraciət eləmişik. Heç kəs bizə bugünə qədər bir qəti cavab vermir. Beləliklə, o cür 40 il ərzində təşkil edilmiş gözəl bir təsərrüfat artıq Qarabağda demək tərəvəz və demək meyvə savxozuna çevrilib və bizim 1 milyondan çox hesabda olan pulumuzu mənimsəyiblər, 1700 hektar torpağımızı mənimsəyiblər, 7 milyon qiymətində əmlakımızı mənimsəyiblər. Bu basınlığın qarşısını almaq üçün heç bir tədbir görülmür. İşimiz də batıb gedir. Hətta bu ilin bizə hesabını verə bilmirik. Niyə? Çünki bütün materiallar oradadır, heç bir şey eləyə bilmirik. Bəs bizim hökumətimiz hardadır, dövlətimiz hardadır? Cinayətin qarşısını almaq üçün bəs idarələr hardadır? Kimə müraciət edirik, heç bir şey bizə kömək eləmir. Elə güya belə də olmalıymış.